mənim evimin şəraiti baba bu hissədən ibarətdir. Mənim uşaqlarım axşam vaxtı oldu, evdə qalmırlar. Qorxu keçirdilər. Evin uçma ehtimalı 90%-dir. Kanalımıza müraciət edən Şaburan rayon Ağalıq kənd sakini Akif Baloğlanov bildirir ki, ailəsilə birlikdə qəzalı olan evdə çətin vəziyyətdə yaşayır. O qeyd edir ki, Prezident Administrasiyasına bu barədə teleqramla müraciət edib və müraciəti qəbul edilərək icra olunması üçün Şaburan rayon icra hakimiyyətinə göndərilib. Lakin icra hakimiyyətindən bildirilib ki, rayonun büdcəsində pul olmadığından bunu icra edə bilməzlər. Mən 2019-cu il may və sentyabr aylarında teleqram şəklində evimin qəzalı vəziyyətində olduğunu sizə müraciətlə bildirmişəm. Və Prezident aparatı tərəfindən müraciətim nəzərə alınaraq yönəldilib Şaburan rayon icra hakimiyyətinə. Və Şaburan rayon icra hakimiyyəti tərəfindən sadəcə olaraq mənə teleqram şəklində poçta göndərilib ki, büdcəmizdə pul yoxdur. İndi sizdən dönə-dönə xahiş edirəm. Mən 3 uşaqla. Bir həyat yoldaşımla, bir özümlə qəzalı evdə yaşayıram və heç bir yerdən gəlirim yoxdur. Sadəcə olaraq krustal usulla kərpiç kəsib gününə 5 manat və 10 manat ondan uşaqlarımın dolanışığı üçün ondan mən pul əldə edirəm. Cənab prezident, mən sizə müraciətdən sonra prezident aparatı tərəfindən yönəldilib Şaburan rayon icra hakimiyyətinin üstünə, Şaburan rayon icra hakimiyyətindən mənə əlimdəki məktubların cavabları əlimdədir. Və konkret bir dənə cavab gəlib ki, büdcəmizdə pul yoxdur. Cənab prezident, yəni ki, məktub şəklində də mənə göndərilən teleqramlara cavab və buradadır. Mənim evimin şəraiti bu hissədən ibarətdir. Mənim uşaqlarım axşam vaxtı oldu, evdə qalmırlar. Qorxu keçirdilər. Evin uçma ehtimalı 90%-dir. Bu mənim yaşadığım evdir. Buyurun bax. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənir. O, bu məsələnin araşdırılmasını və onların evlə təmin olunmasını xahiş edir. Xahiş edirəm. Mənim bu şikayətim nəzərə alınsın və yenə də sizdən dönə-dönə xahiş edirəm. Nümayəndə göndərərsiniz, yerində araşdırılsın. Mənim evimin tikintisi ilə əlaqədar bir tədbir görülsün. Cənab prezident, baba, mən belə krustal usulla kərpiç kəsib balalarımı dolandırıram. İndi siz gündəlik mənim 5 manat, 10 manat kərpiç kəsərək mən vəsait əldə edirəm. Bunu ilə mən ev tikə bilərəmmi? Sizdən dönə-dönə yenə də xahiş edirəm, cənab prezident. Mənim bu şikayətimə baxılsın, nümayəndə göndərilsin, yerində araşdırılsın.